şirin dil, şirin dil, al bağrımı şirin dil, şirin dil, şirin dil, al bağrımı şirin dil. Ne değilse yak etsin, öldürümdür şirin dil, ne değilse yak etsin. Hello? Ulduz Tağızade, hello. Introduce yourself, please. My name is Tim Smith. What's your citizenship, sir? I'm an American citizen. Tell me your passport number, please. Yes, sir. Ask your question. Mən daimi yaşama icazəsi almaq üçün müraciət etmişəm. Bunun üçün Dövlət Miqrasiya Xidmətində müsahibədə iştirak gözlənilir. Bilmək istəyirəm ki, müsahibədə nəyi nəzərə almalıyım? İlk növbədə Azərbaycan dilində fikirlərinizi aydın ifadə etdiyiniz üçün sizə təşəkkür edirik. Bu müsahibədə uğur qazanmağınız üçün vacibdir. Bununla belə müsahibə zamanı Azərbaycan Respublikası qanunları ilə nəzərdə tutulmuş hüquq və vəzifələrinizdən, Azərbaycan tarixindən və mədəniyyətindən məlumatlı olmalısınız. Əlavə olaraq bildiririk ki, Dövlət Miqrasiya Xidməti tərəfindən təşkil olunan kurslarda ödənişsiz əsaslarla iştirak edə, tədris olunan mövzularla tanış olub müsahibəyə hazırlaşa bilərsiniz. Sizinlə doğma dilimizdə ünsiyyət qurmaq çox xoş olur. Mənə də. Məlumat üçün təşəkkür edirəm. Fərhad qaya çapanda yadına şirin düşər. Fərhad qaya çapanda yadına şirin düşər.